Şimdi ise yeni dövr başlayır. Biz bu dövre alnımız açık, yüzümüz ağ, başımız dik daxil oluruq. Bu dövrün büyük nailiyyətləri olacak, ben buna şüphe etmirəm. Çünkü son illerin tarihi onu gösterir ki, karşıya koyduğumuz bütün vəzifələr icra edildi. Ve elbette ki, bütün Azerbaycan bu dövre qədəm koyur. Bütövləşmiş, birlik nümayiş etdirmiş, o cümleden bu seçkilərdə büyük birlik nümayiş etdirmiş halk büyük uğurlara imza atacak, benim buna şüphem yoktur. Azerbaycan cemiyetinde hüküm süren çok müsbət ve pozitif abhava bizi daha da güçlendirir. Güclü Azerbaycan bizim hemşe hedefimiz olur. Ve eğer güclü Azerbaycan kurmasaydık, eğer kimdense ister siyasi ister iktisadi sahede asılı olmuş olsaydık, heç vaxt biz ərazi bütövlüyümüzü bərpa edə bilməzdik. Uzun danışıqlar prosesi çərçivəsində dəfələrlə bizə hansısa yarımçıq təkliflər irəli sürülürdü, təklif edilirdi. Ancaq o təkliflər bizim üçün qəbul edilməz idi. Mən hər dəfə deyirdim ki, Azərbaycan bayrağı ərazimizin hər bir yerində dalgalanacak. Hele bayrak meydanının açılışında demiştim ki Şuşa'da, Xankendi'de dalgalanacak. Bizim siyasetimiz bundan ibaret idi. Ve bütün gücümüzü seferber edip biz bu hedefe doğru gelirdik. Her gün, her saat o müqəddəs günü biz yakınlaştırırdık. Ve tabii ki yeni dövre qədəm koyarken büyük ümidlerle yaşayırıq. Əminəm ki, bütün Azərbaycan xalqı büyük ümidlerle yaşayır ve biz elbette ki, elə işləməliyik, elə addımlar atmalıyıq ki, bu ümidler için olsun. Hesab edirəm ki, növbəti illərdə karşımızda duran əsas vəzifələrdən biri ordumuzun, silahlı qüvvələrimizin daha da gücləndirilməsidir. İkinci Qarabağ müharibəsindən sonra bu istiqamətdə çox büyük addımlar atıldı və mən müxtəlif vaxtlarda bu məsələ ilə bağlı öz sözlərimi demişdim və demişdim ki, bugün Azərbaycan ordusu 2020-ci ildəkindən daha güclüdür və cəmi bir neçə saat davam edən antiterror əməliyyatı bunun bariz nümunəsidir. Bugün silahlı qüvvələrimizin gələcək inkişafı ilə bağlı lazımı addımlar atılır. Lazımı silah-sursat texnika alınır, yeni silahlı birləşmələr yaradılır, xüsusi təyinatlı qüvvələrin sayı bir neçə dəfə artırılıb, yeni yaradılmış komanda silahlı birləşmələrinin sayı minlərlə ölçülür və bu proses davam edir. Və biz elə ordu yaratmışıq ki, və bundan sonra da bu işlər davam edəcək ki, heç kim bize sataşa bilmez ve gelecekte böyle bir fikirde de olabilmez.